İstər dünyada, istərsə də ölkəmizdə ictimai-siyasi fəaliyyətlə məşğul olan hər kəs izlənmə qorxusu yaşayır. Birdən telefonlarımı dinləyərlər, yazışmalarımı ələ keçirərlər. Bir çox insanların ağlını bu fikirlər qurcalayır. Ona görə də çox adam mühüm yazışmalardan sonra onu silir. Daha etibarlı yazışma platformaları axtarır. Telefonlarının dinlənilməməsi üçün proqramlar yükləyir. Bəs bunun qarşısını necə almaq olar? Telefonunuzun dinləndiyini necə və hardan bilə bilərsiniz? İnsanları harada, necə dinləyirlər? Hansı müasir texnologiya vasitəsilə buna nail olmaq mümkündür? Bu kimi suallara bugünkü videomuzda cavab tapmağa çalışacağıq. Başlayaq məkan dinləmə vasitəsindən. İçərisinə casus proqram yüklənmiş telefonlar yerləşdikləri məkanın dinlənməsini həyata keçirir. Bu casus proqramlar istifadəçi öz telefonunu söndürdükdə belə işləyə bilir. Çünki bu proqram telefonun üzərindəki söndürmə düyməsinə basdıqda sanki telefon sönmüş kimi ekranı qaraldır və telefonun üstündəki işığın yanmasına mane olur. Beləliklə, telefon sönmüş kimi görünsə də əslində işləməyə davam edir. Telefon işləyərkən də casus proqram mobil telefonunun mikrofonu ilə məkandakı səsləri qarşı tərəfə ötürür. İzlənmənin ən zərərsiz növü heç şübhəsiz ki, mobil telefonlarının dinlənilməsidir. Texnologiya aləmindən anlayışı olan hər bir şəxs öz mobil telefonunun dinlənilməsini aydınlaşdıra bilər. Bunun bir neçə əlaməti var ki, onları yadda saxlayıb, telefonunuzun dinlənilməsi barədə təxminlər yürüdə bilərsiniz. Bunlardan biri, bir ildən artıq istifadə edilən telefonun şarjının çox tez bitməsidir. Bundan başqa, qarşı tərəflə danışıq zamanı müxtəlif səslər, hətta açıq şəkildə tanımadığınız insanın səsini eşidirsinizsə, narahat olmağa dəyər. Mobil telefonunuzdan istifadə etmədiyiniz halda belə, kompüterin və ya səs gücləndiricinin yanında olduğu zaman, müxtəlif müdaxilələrin səsini eşidirsinizsə və ya dostunuza zəng etdiyiniz zaman əlaqənin çox gec baş tutduğunu və ya əksinə əlaqənin gec kəsildiyini müşahidə edirsinizsə, bunlar da telefonunuzun dinləndiyinə işarə ola bilər. Ümumilikdə telefonunuzda qəribəliklər varsa, yəni telefonunuz öz-özünə sönüb yanırsa, bu da sizə bir işarədir. Kompüterlərin siçanı da zaman-zaman dinləmə cihazı funksiyasına çevrilir. Belə ki, USB mousenin içinə cisim dinləmə modulu yerləşdirərək ətrafdakı səsləri dinləmək mümkündür. USB mouse-a sim kart taxılandan sonra sistem istifadəyə hazırdır. Mouse-a taxmış olduğunuz nömrəyə zəng edəndə cihaz avtomatik olaraq açılacaq və yerləşdiyi otağı çox yüksək səs keyfiyyəti ilə dinləməyinizi təmin edəcək. Maraqlıdır ki, hətta kompüter söndürüləndə tərkibindəki batareya sayəsində 4 gün gözləmə müddətinə sahibdir və 4,5 saat müddətində fasiləsiz dinləmə həyata keçirə bilərsiniz. Kompüter işlədiyi müddətdə isə avtomatik olaraq batareyası zaryadka yığır. Eyni dinləmə cihazını kompüterin monitoruna da gizlətmək mümkündür. Monitorun içinə yerləşdirilən professional dinləmə cihazına taxılacaq bir sim kartı ilə dünyanın hər yerindən dinləmək mümkündür. Yüksək səs keyfiyyəti ilə 50 metr sahədəki səsləri rahatlıqla dinləmək olur. Bu üsul ofis, ev dinlənilməsi üçün son dərəcə praktik və fərq edilməsi mümkün olmayan bir gizli dinləmə sistemidir. Kompüter daim enerji yığdığı üçün dinləmə alətinin də zaryadkasız qalma ehtimalı yoxdur. Demək olar ki, bütün evlərdə olan Wi-Fi modemlərini də dinləmə cihazına çevirmək mümkündür. Modemin içinə də həmin kiçik alətləri yerləşdirməklə modemlərin əhatə etdikləri məkanları dinləmək mümkündür. Evdə dinləmə aparılması yeni təcrübə deyil. Sovet dönəmində də evdə dinləmələr aparılırdı. Araşdırma obyekti olan insanların dinlənilməsi üçün evlərinə, iş otaqlarına xüsusi qurğular yerləşdirilirdi. Daha çox tavanda ya da divar kağızının altına yerləşdirilirdi. Bu əməliyyat məxfi şəkildə aparıldığı üçün heç kimin xəbəri olmurdu. SSR Dövlət Təhlükəsizliyi orqanlarının fəaliyyəti qanundan kənar idi. Sonradan qanunda düzəlişlər oldu. Qanun deyir ki, məhkəmədən icazəsiz telefon dinləmək qeyri-qanunidir. Amma bir çox dövlətlər bu qanunlara riayət etmirlər. Türkiyə Kompüter Mühəndisləri və Proqramçıları Dərnəyinin sədri Yılmaz Sönməz deyir ki, bütün telefonları asanlıqla dinləmək olur. Onun bildirdiyinə görə, mobil telefonlarda dinləmə bu ardıcılıqla həyata keçirilir. Dinlənəcək olan mobil telefona mahnı, şəkil və ya video yüklənəcək bir internet adresinin yazıldığı SMS göndərilir.
Mobil telefon istifadəçisi ona gələn bu SMS-i açıb, içindəki internet adresinə daxil olduqda, mobil telefon GPS üzərindən internetə bağlanır və özəl olaraq hazırlanmış Troyan adlanan casus proqramı mobil telefona yüklənir. Bu casus proqramı ilə dinləniləcək şəxsin mobil telefonu artıq telefonu dinləmək istəyənlərin nəzarətinə keçir. Casus proqram həmin mobil telefona zəng gələn və ya ondan zəng edilən zaman bunu qeyd edir və bir səs qovluğu şəklində istənilən adresə internet vasitəsilə göndərir. Mobil telefon bu prosesi həyata keçirərkən telefonun istifadəçisi heç bir şey hiss etmir. Ümumiyyətlə dünya təcrübəsində telefon dinləmələri yalnız məhkəmənin qərarı ilə həyata keçirilir. Bu dinləmələrə isə siyasətçilər, dövlət mənafeyinə qarşı çıxış edən insanlar, hansısa qruplaşmalarda şübhəli bilinən şəxslər məruz qala bilərlər. Əgər siz bu sadalananlar sırasında deyilsinizsə və telefonunuzun dinlənilməsi bağlı şübhələriniz öz təsdiqini tapıbsa, bununla bağlı məhkəməyə müraciət edə bilərsiniz. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.